Qarabağdan əl çəkdiyini rəsmi olaraq elan edir. Əvvəl də demişdi, ərazi bütövlüyünü tanımışıq, amma orada kvadrat çəkilmirdi deyə. Bilinmirdi ki, Ermənistan tərəfi Qarabağı bu çərçivədə görür ya görmür. Artıq bunu rəsmən elan edir. Çünki indiki o Qarabağ əraziləri olmadan 86600 kvadrat kilometr formalaşmır. Eləcə də Kərki və Qazağın kəndləri, 8 kəndimiz. O kəndlərin da qaytarılmasını Nikol adını çəkməsidir. O kvadrata artıq daxildir o həcmə. İndi bu Ermənistana nələr vəd edir məsələsi, bu işlərin bir əsas qayəsi oradadır. Bu, əgər Kərki Azərbaycana qaytarılırsa, o zaman Qafan İravan yolu Azərbaycan nəzarətinə, belə deyək, birbaşa nəzarətinə keçir. Yol ayrıca oradan keçir. Orada kəndin də yanında bir yüksəklik var, o yol Oğuzis kimi görünür. Heç nə lazım deyil, hər şey hazırdır. Sadəcə ora əskərin oturub bir dənə binokul qoymaq lazım ki, maşının içindəkilərin dişini saya bilsin. İkinci bir məsələ, Qazaq tərəfdə 7 kənd, 11-i biraz dərinlikdədir yuxarı əskipara, qalanları sərhədlərə yaxın bir yerdədir. Götürüb Ermənistan, Gürcüs, bəli. Bəziləri bizim ərazimizdədir, amma işğal altındadır təbii ki. Götürüb Ermənistan, Gürcüstan yolun salıblar o ərazidə. İndi o kəndlərin qaytarılması Ermənistan, Gürcüstan yolun Azərbaycanın nəzarətinə keçməsi deməkdir.